X A layihəsi. Bütün xərçəng yaradan maddələrdən təmizlənmiş siqaretlər hazırlanmışdı. Lakin bu istehsal digər siqaret və tütün firmaları tərəfindən etiraza səbəb oldu. X A siqaretlərinin istehsalı üçün əziyyətli təcrübələrlə 20 il araşdırmalar yürüdülüb. Ancaq etirazçı tütün və digər siqaret firmaları satışları iflas edər və əski siqaretlər zərərli görünər deyə layihəyə əngəl törətməyə başladılar. 15 milyon dollar büdcə xərclənmiş layihə əsnasında hazırlanan siqaretlərin sağlamlığa ziyanının minimum olması elmi araşdırmalarla isbatlandı və belə olduqda isə xərçəng maddələrindən təmizlənən bu cür siqaretlərin satışının artması digər rəqib şirkətləri çöktürə biləcəkdi. Ona görə də rəqib firmalar birgə sözləşib bu güvənli XA siqaretlərinin istehsalının dayandırılmasına, layihənin isə ləğvinə nail oldular.